Şərhçiniz mən Ramiz Mirzadə və artıq Sumqayıt futbolçuları ilk hücumu qurmağa çalışırlar. Rəhim Sadıqovun qarşılanır. İdris İnqilablı sona qədər mübarizə apardı. Ancaq Rəhim yenidən topu Sumqayıt komandasına qazandırır. Geri Merab Gigauri, Medi Moreç, Murad Musayevlə oynayır. Bugün Qəvələ komandasında Murad Xaçayev, ötürmə geriyə Xoca Niyazov. Taylor Mütəllimovun ötürməsi keçmədi və indi Qəbələ üçün əks hücum başlayacaq. Əli Yarağayev də qəti şəkildə fikrini bildirir, ötürmə sol cinaha yenidən. Oyundan kənar vəziyyət, oyundan kənar vəziyyət. Sol cinah, Taylor Mütəllimov topu qəbul edir. Daban ötürməsi keçmədi, Taylor Mütəllimov daha bir dəfə rəqibini aldatmağa çalışır. Ancaq ardınca topu itirir və əks hücum başlayacaq indi. Rafael Udrik. Karşısına orada hiç kim yok idi. Out. İdris İnqilablıdan top meydanından çıxdı. Cavid İmamverdiyev istiqamətini ötürmə dəqiq olmadı. Xoca Niyazovdan. Vurğun Hüseynov. Taylorun ötürməsi keçmir. Asif Məmmədov. Top oruna mübarizə qayda pozulmayıb. Taylor Mütəllimov. İdris İnqilablı bu ötürmənin qarşısını kəsdi. Rəhim Sadıqova ünvanlanmışdı. İrəli ötürmə. Taylor Mütəllimov. İrəli ötürmə Taylordan Cavid İmamverdiyev istiqamətində. Ancaq Adar Nəzirov İrəliyə çıxaraq top. Mütəllimovun ötürməsi gəlmək olacaqsına. Cavid İmamverdiyev təkrar ötürmə. Taylor zərbə indirməyə çalışır və qapıdan zərbə olacaq. Taylor zərbə indirir. İdris İnqilablı topu bıraxdı. İndi yan xəttdən topu ona daxil ediləcək. Nəcəfov. Out. Medi Moreç tərəfindən. Adeniye çatmadı. Taylor Mütəllimov aldadır rəqibini. Rövlan Muradov keçdi və Taylor əlini topla. Mütəllimov. Ötürməsi keçmədi Taylorun. Rüfət Abdullazadə. Hüseynov. Mütəllimov. Qapıdan zərbə. Top Taylora deyir sonunda. Muradov. Out. Top Taylor'da meydandan çıxır. İdris İnqilablı. Rövlan Muradov yine sağ cinahdan açılır. Topu kabul etti Rövlan. Aldadır rəqibini Rövlan Muradov. Muradov geri götürmə. Adeni zərbə indirir top kapı. Daxil etməyə hazırlaşır. Murad Xaçayev. Hava qurulur hücum Sumqayıt komandasından. Oyundan kənar vəziyyət. Baxım hücum alınmışdı. Naşavruddin ötürmə Taylor qarşılayır. Rəhim Sadıqov. Taylor Rəhim Sadıqov. Abbas Hüseynov aldı topu rəqibdən. Out uğrunda. Süleyman Əhmədov. Ötürmə cərimə meydançasına Taylor Mütəllimov, Əli Qurbani sinəsi ilə saxladı. Riske getmir Qarabağ müdafiəçiləri, hücum davam edəcək Sumqayıtdan. Başaçadan qarşılaşma. Amma Sumqayıtın Azərbaycan çempionatlarında ən böyük məğlubiyyəti bunlar deyil. Bu arada cərimə zərbəsi təhlükəli ola bilərdi Murad Xaçayev. Patrik Andrade. Yaxşı ötürmə Andrade'dən Abbas Hüseynov. Ötürməsi dəqiq deyil. Taylor Mütəllimov topu meydanda saxlaya bilmədi. Out Qarabağın münasibət bildirmək çətindir. Həqiqətən odur ki, sizin ixtiyarınıza bıraxırıq. Kevin Medina, Ozobic. Xoca Niyazov idi zərbə vurmaq istəyən futbolçu. Hücum davam edir Sumqayıtda. Əli Qurbani, Bədav Hüseynov, zərbə və Şahruddin. Çox təhlükəli hücum Sumqayıtdan. Taylor Mütəllimov. Vabbena.
Vedav Hüseynov var ötürməsi. Delur Mütəllimov. Murat Xaçayev. Katılalım ki turun digər oyunları. İki oyun sabah keçiriləcək bir qədər sonra. Qarabağın hücumundan sonra danışarıq Musa Qurbanlı. Bir dəqiqləşdirməyəm ki, Armin Mirabbasova təşəkkür edirəm. Musa ötən mövsüm Səbbaillə debüt edib Azərbaycan film. Kim Medina. Çevirdi sağ cinaha. Maksim Medvedev'den önce Tellur Mütəllimovun topa toxunuşu. Out. Qarabağın. Ultanov cərməz ərbəsini yerine yetirəcək. Uzun ötürmə irəli doğru. Tellur hərəkətləndi sol cinahdan. Cahruddin cəld top istəyir. Yumruqladı. Patrik Andrade. Patrik Andrade girdi cərmə meydançasına. Maksim Medvedev. Maksim kapıya paralel. Kapıdan zərbə.